Türkiyədə prezident seçkilərinin ilk mərhələsini 3-cü pillədə başa vuran ata siyasi blokunun lideri Sinan Oğan 2-ci turda Cumhur İttifaqının namizədi Rəcəb Tayyib Ərdoğanı dəstəkləyəcəklərini açıqlayıb. Türkiyəli siyasətçi müxalif partiyaların təmsil olunduğu Millət İttifaqının gələcəyə dair planlarının onları qane etmədiyini deyir. Millət İttifaqı isə 20 yıldır iktidarda olan Cumhur İttifaqı qarşısında yetərli başarıyı göstərəməmiş, geleceğe dair tarafımızı ikna edecek bir perspektif sunamamış, her şeyden önemlisi parlamento çoğunluğunu sağlayamamış ve istikrar faktörünü ıskalamıştır. Müzakere ve istişareler ve tabandan gelen mesajlar neticesinde seçimlerin ikinci turunda Cumhur İttifakı adayı Sayın Recep Tayyip Erdoğan'ı destekleyeceğimizi beyan ediyorum. Bize ilk turda oy veren seçmenlerimizi de ikinci turda Sayın Erdoğan'ı desteklemeye davet ediyorum.